Min bərəkət halal nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı başladı. Hardadır qızıllar, hardadır deyinə? Xoşbəxt. Ruham, ruh. Nə? Ruh, dur görüm ayağa. Ruh, qızıllarının yerində sonra get. Ay. Ayılır. Xoşu, qızıllar hardadır? Siz kimsiz? Evim yıxıldı, ay baba, deyəsən bunun yaddaşı getdi. Heç yadıma gəlmir. Gəlir. Nə? Dəyərli, qiymətli olan bir şey. Nə də? Sevdiyim qız. O qız bizim ailənin taydır da, mən səni nə başa salım? Deməli almırsınız da, hə? Deməli almırsınız. Xoşu! Xoşu! Ana qaçdı ya! Xoşbəxtə! Ay, xoşbəxtə! Yenə hava qaranlıqdır, görmədim, yenə vurdum ey səni məni. Yenə vurdun bunu? Mən nə gördüm ki? Ay Allah, qızılların yerində eməmiş özü də. Ələləş! Burada necə sənə? A, sən deməmişəm bura gəlmə. Rica eləyirəm, rica eləyirəm, xoşbəxtə, rica eləyirəm. Xoşu, nə deməmişəm? Gəldi özünə. Ac getmişdik, ac gəlir, ancaq yurdun o sevir. Hər yerdə əl üzülsə, gözəl olur ata evi. Burada ham elə bilir, gedib qurbətdə pul kəsir. Döndüm kəndə qayıtdım. Məhməd Nəsir ata evi, hamı üçün doğma evdi. Onun evi, unutdum xalxın evi. Ata evi, hamı üçün doğma evdi. Onun evi, unutdum xalxın evi. Hara qoymuşam həmən ona? O da hiç yadıma salamam ya. Xoşu, nə qədər ağlın tam gedməyib, kişi ol yenə, qızınların yerindir yenə, harada bastırmasan, tez elə bir yavur olduq yoxsa. Başa düşmədim. Sən neynirsən qızınlar, sənin pulvana gəlir. Mən özümü görə demirəm, qonum qonşuların yanında bir yavur olmuş. Deyirlər, bunun ağlı getdi, ona görə danışın, mənim neyimə lazım o. Qızıl deyəndə ki... Bir dəfə meyit yudum, iki dənə qızıl dişi var idi. Əlim sabunlu idi, meyit sürüşüb düşdü. Ağzından protezi çıxdı. O qızılı deyirsiniz. Bura bax, hə. Mənim nə əsəblərinə oynayırsan sən? Yadıva gəlir, sən demişdin, o meyidin protezində iki dənə cəmi cümlətanı qızıl diş var idi. Hı. Yadıva gəlir? Gəlir. Hə, ay sağ ol. O bir dənəsini əritdin, mənə bir tay sırğı elədin. Hı. O birini də əritdin, üzvü 33-cü diş qayırdın. Dedin ki, bədəbətdə heç kimə ağız açmayaq, ay mirvari. Yadıva gəlir? Hı. Yox, gəlmir deyəsən. İndi səni yadıva salaraq. Ay. Yadıva gəlir, yadıva gəlir, yoxsa gəlmir yenə. Abi, həmə sövləyimi çoğrama, Nə? Hə, də elə, o üçü dənə qızıl diş, hə, hə, yadıma düşdü. Sağ ol, indi işləyir bu yaddaş. Ədəli, nə gizli-gizli orada danışırsınız? Bu sarımsaq deyil, iki dişin söhbəti olsun. Protestdə 30 dənə diş olur, bildin? Bu dəqiqə dişimin dibindən çıxanı deyəcəm. Nə deyirsən, ədə? Mənim məsələlərimdən oynama. Hədə, 30 dənə dişi tapa bilmirəm. Xoşbəxt qardaş, deyirəm o 30 dənə diş nə olan şeydir ki, ona görə qaçmaq istəyirdin, hə? Ay, Sədaqət bacı, mən 30 dənə dişə görə qaçıb getmərəm. Gün olub ki, mən 4 dənə meyid yumuşam, hamısı qızıl dişdi. Ay, oğul, bu hamısını sökülmüş, Ay, deyirsən, demədin, o qızıl dişləri əridib şəlişir sonlaşdı. Nə deyirsən sənə? Sonra dedin ki, Ukraynada masajistlər gətirəcək. Yaxşı. Mirvarda xəbər tutdu, obyekti verdi traktorun qabağına. İndi ora camış görüdü. Ay, yaxan burax, ha? Hə, xoşu. Deməli, sən qızılları gözüza verdi, hə? Xoşbəxt.
Deməli sən mey sökürsənmiş? Deyirəm axı. Qonşumuz Gülzar arvad deyir ki, sənin ərin mənim ərimin yuyandan sonra protez ayağı yoxa çıxıb. Bax, indidən sizə tapşırıram. Mən öləndən sonra bu bir həyanı, bu həyasızı mənə yaxın buraxmayın. Əl vurmursan mənə, bildin? Atamdır, atam. Qaynata, sən narahat olma, səni bir dəfə yaxalayacam. Əlimi çəkin. İş orasındadır ki, mən qızılların yerini bilmirəm. Ay, xoşbəxt. Deyirəm, sən hərəkətində yerini bilmirdin, danışığının da yerini bilmirdin. Amma sağ olsun nar çubuğu, krobotun üstündən aslandan sonra hər şeyinin yerini elə yer və yer bildin ki, bura gəl, xoşbəxt, mənə əsəbləşdirmə nar çubuğu, sən orada gəzdir. Dayan da, sən də o dəyək əsəbləşmə. Ay, yavaş-yavaş yadıma düşür. Düşür, hə, düşür. Ay, Allah. Gördün bizi? Gördüm. Bunlar çubuğu doğrudan da xeyirli şeydi. Yaddaşın da özünə gəldi. Xoşi, ay, xoşi. Deyirəm, yavaş-yavaş gəl çalış, sən qızılların yerini xəbər elə gələn bizə. Biabur olaraq yoxsa başa çıxdın, tez ol da, ay. A, sən niyə narahat olsan, milyoner adamsan. Allah, əlbəttə mən milyonerəm, elə döyür, məni döyür. Mən bacıma görə deyirəm də, papa başa saldı. İstəyirsən, mən başa salım. Harada idi o? Aha, harada idi? Hansısa kökü kəsilmişin kölgəsində bastırmışam. Yadıma sala bilmirəm. Yadıma salamıram, he? Miki! Haa! Dərsdən qaçmışam. Yaxşı eləmişsən. Canım! Miki! Mənim cananım! Miki! Mənim cananım! Mən sənə demək istəyirəm ki... Mən sənə həmişə söz demək istəyəndə bu kökü kəsilmiş inək müldür. Miki, elə demə. Yadındadır, o inəyin dalında gizlənib səninlə nə qədər gizlin-gizlin söhbətlər eləmişik. Cana, qonşumuz xoşbəxtdən bu inəyi alanda deyirdi ki, həmişə bu kökü kəsilmiş inək adam danışanda sözünü kəsir. Diyan, diyan, yoxsa xoşbəxt? O tövlədəki inəyin mədəsində gizlədib, hə, qızılı? Yox, ola bilməz. İnək dəli şeydi. Xoşunu yaxın buraxmazdı. Kül mənim başıma. Mən niyə deyirəm, hə, qızıl var? İndi göstəbək kimi hər yeri qazıb, kırılsa kimi bastırdığım pulları tapacaqlar. Nə tərsəfliyə elədi məhəmənə. Aa, Wi-Fi gedib ki? Nətər gedib, ha? Çəkin, görün biləz qoyanı, görün. Trafik xoslandı, gözlə görüm, gözlə sən bastır. Gəldi, iyi bax, gör. Gəldi. Az keşfiyyən tərəfədə. Gəldi. Gəldi mi? Çəkin, tərəfə. Uya, gör, sənlə deyirəm, sən nətər oğlana ərə gedərsən? Pullu oğlana. Pullu oğlana? Gözlə görüm, ha? 11 manat, gözəl. 11 manat, 20, 40, 60, 70, 80. 11 manat 80 qəpik varımda 20 qəpik verməni tutub. Biraz tez ol, biraz tez, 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 mənim taliyəm əllə olunur, burada. Aç, soğu. Deməli, bu elədi 12 manat. Məndə 20 manat da var, verim. Az ver, çoxun ziyanı yoxdur, az olmasın, mən milyonçu adam olmaq istəyirəm. Yaş, 1 manat da düzəldim sizi. Az ver. Ay, sağ ol. Hələ 3 manat da gözlə görüm, 3 manat traktorda gizlətmişəm. Həmişə məndə olur axı belə şey. Ay, sağ ol. Bir də
2 manat da şeydə var. Evdə cüzgünün o belə şeydi yoxdur. Belə bir rəkən yürü. Ora araya keçirmişəm. Amma bu qədər pulum var. Mən ərə gələrsən. Lələş, mən gələrəm, mən gələrəm. Hə, sən bir dəqiqə dayan görüm. Sən nə oldu, nə qərara gəldin? Nə bilim, fikirləşərəm də bu barədə. Va, Ulya, bir az tez fikirləş. Çünki mən bədxərc adamam. Biliyorsan, bu pulu xərcləyərəm, qalarsan ərsiz. Adı, mənə dolamsan. Mən sənə o 5-3 manatından danışmıram, elə? Milyarder oğlanlardan. Bəsdi görüm, bəsdi görüm. Belə lazımsa gedib 5-6 manatda imdaddan borc alaram. Vəssalam da. Amma öz aramızda hələ toy eləməmişdən qabaq məni yaman xərcə saldın ha. Lələş, imdaddan borc niyə alırsan ki? İmdaddan borc pul götürmə. Məndə evdə banka var, ha, bankanın içində 30 manat da var. Sən də bəsdi görüm, elə dəqiqə başı nə olur, elə bankamı soxsan adamı görürəm. Sən bax, gülüşün ləzzət eləyir də. Bir dənə sən gülüşündür də. Lələ, əgər birdən papa qızıl tapsa yerdən, hə, mən sənə gələrəm. Wi-Fi getdi. Hə, qızıl, hə? Deməli, onlarda qızıl var. Bütün həyəti deşik-deşik elədimi? Hədənə bunu apar köhnə qəbrin sinə daşının altında gizlət də, axtaranda da tap da. Xoşbəxt, deyəsən qızılı basıldığın yer yadıva düşüb, hə? Ay, yox, nə qızılı? Ağız əkirəm ki, gələcəkdə qoruma doya eləsinlər. Evin dalındakı qazdığın o quyular nədir? Park salırdım. Xoşbəxt. Düzünüdür. Ay qız, məşq eləyirdim də. Məşq eləmək üçün qazırdım. Mənim o molla xidmətləri paketimdə yüyüb, qurulayıb, bastırmaq daxil deyil. İstəyirəm ora biraz əlavələr eləyim. Qəbir qazmaq da daxil eləyim. Çox pul qazanım da. Özdə bir ailədən 3 meyid yuyuramsa, 4-cüsü havaydı. Sən ha? Sən havayı meyid yuyasan? Aya, pul verməyənləri də nəm salfetkə ilə silib bastırarsam. Bildin, sən osan. Qaz, sən öləsən. Bu qazdığın yeri ya sən özünü bastıracam, ya da qəşəkcə nar ağacı. Ay, sağ ol. Gəl, papa, gəl. Gedək. Adam ol, qol. Zeylər xoşbəxt ağacının həyətində qızıl bastırıblar, Mən nətər eləyim, nətər eləyim girin bunların həyətinə. Qızılları axtarım, tapım. Ulya da desin, milyoner lələş, sonra ma ərə gəlsin. Ay, bu. Can, baba. Deyirəm xoşbəxt, xoşqədəm adam axtardığı kimi bu da qızıl axtarır. Amma iş orasıdır ki, xoşqədəm tapdığı adamın yəsinə əlbəl verir. Amma bu qızılları götürüb qorxuram aradan çıxa. İndi biz də gəl, o qabağa düşməmişdən qabaq, özümüz axtarıb tapaq qızılları, hə? Qızım, mən ömrümdə 2 dəfə çox belə dərin fikirə getmişəm. Birinci İra ilə tanış olanda, ona dedim ki, İra, harada görüşək? Mənə dedi ki, paşol. Mən fikirləşdim ki, aya, kəndimizdə paşol olan yer haradır ki, məni ora çağırır. İkincisi də qızım, köçü kəsilmiş... Şey, o nə olan şeydir ki, mən onu bilmirəm. Ay, bax, Hacan. Deyirəm ki, bəlkə evin dalında nar ağacı var idi, hər dəfə xoşbəxti döymək üçün oradan budaqları qıra-qıra onun kökünü kəsdim. Bəlkə o nar ağacın deyir, hə? Mikail, o ayaq yolunu düzəldin də. Ay, bala, şəkkim şəhərdəki ayaq yoluna getməsin, burada elə qazırlar, sonra təzdən yenə də örtürlər. Bəli, Mirvar xala. Ay, Leləş, haradasan, abala? Sən traktorunu da götür, gəl bizə. Həyətdəki tualet tutulub, təzə bir quyu qazacaqsan. Ay, Mirvar xala, traktorla alınmayacaq. Çünki traktorun Wi-Fi-da problemi var, motora virus düşür. Əşi, xodda gəl. Yox, virus düşür, virus düşür, traktor xoddanmır. Gəlim o əlimlə qazaram, sən narahat olma. Tez ol, tez gəl özdə.
Ha, bu talih kuşu özü ben başıma çık. Buna da. Bir diyorsan talih çık horozu diye. Aa talih! Oyana dur görüm üstüvə tökülər. Mənə babacı, sən biraz oyanı qazı yine, ne bura, bura əmələ gəlmir, oyana keç. Yox, Diyan, ha kızım, oradan fırlan bu tərəfə gəl. Bu tərəfdə olar. Aş, yox, ay baba, ora rahatdır ki, sonra keçər bu yana da. Aman ver, mən buranı deyirəm, buranı qaz, hara getdim. Ora lazım idi. Bu tərəfə, biraz bu tərəfə, aş. Yox, bu sən nə var bacı, həl qatma. Belə geçsəm, mən elə fikirləşirəm ki, heç də tapa bilməyəcəyimiz. Mən də belə görürəm. Yaxşısı budur ki, mən xoşbəxti nar çubuğundan, döyə-döyə. Zahanına al-ala danışdım. Ay qız, qutar da bu nar çubuğunu. Hə. Mən diksinirəm bu sözü işindən də. Hə, sən görmədin, özü gizli-gizli, axtara-axtara heç nə tapa bilmir. Xoşbəxt özü yeri bilir ki, hələ biz də tapaq. Belə bir yerdə qalsaq, əmələ gəlməyəcək. Vaxt itiririk, başa çıxırsın, vaxt itiririk. Ona görə ayrı-ayrı qazıyaq. Kim də tapdı? Parol eləsin, xəbər eləsin ki, tapdım da. Yaxşı, necə xəbər eləyək? Ha, necə xəbər eləyək? Ördək səsi çıxartsın, məsələn. Ha. Mən ördək səsini çıxarda bilmirəm. Olsun qaz. Ha, qaz olar. Ha. Qaz olar. Mən başa düşə bilmirəm. Xeyri olar, nə belə əl-ayağa düşmüşsünüz? Siz axı varlı adamlarsınız, sizə nə düşüb? Bura bax, biz sizə görə deyirik, tozum niyə? Hə də, ay bacı, sən bilirsən, mən milyonerəm də. Bir də ki, burada nə var, papa? Başa sal da, mən öldüm ki. Başa salam. Gəl dalımca sənə. Baba, gəl bura. Başa gəl gedək o yanda qazaq. Bunlardan bizə xeyir yoxdur. Uluya, qoy bu qızılı tapım. Səni... Saraylarda yaşadacaq, saraylarda. Bəs məni. Sənə də o Sumqayıtı keçəndən sonra saray qəsəbəsi var. Oradan sən bir də ev alaram, babamdan qalarsan orada. Traktoru da verəcəm sənə. Vəssalam üstə var, bütün nə işləri var, hamısını sən görərsən. Nə qazırsan ha burada? Xoşbəxtlər, rica edirəm. Nə qazırsan ha burada? Təvəqqə edirəm, xoşbəxtlər. Rica edirəm, xoşbəxtlər. Vurma, nə olar, vurma, xoşbəxtlər. Keçədən nətər vurmuşsansa, bir həftə traktoru ayaq üstə sürmüşəm. A, deyirəm, nə qazırsan burada? Xoşbəxtlər, mən bir-bir eləmirəm ki, biri varı xala dedi ki, ayaq yolu tutulub, təzə ayaq yolu qazmaq lazımdır, onu qazıraq. Dəqiq mirvarı dedi. Xoşbəxtlər, mirvarı xala inanmırsansa çağırım. Ay, mirvarı! Ay, yaxşı. Deyirəm, qazanda qabağıma nəsə çıxsa xəbər elə. Papa! Sən də qızıl axtarırsan. Nə qızıl axtarırsan? Yox, ay xoşbəxtlər, qızıl demir, qızılı deyir. Yəni ki, deyir ki, qızın ərə gedən nəsə gör, nə qədər axtarırsan. Hə, yaxşı gicləmə, quyvu qaz. Hə, yaxşı, yaxşı, yaxşı. Sağ ol, Ulya. Gördün, mən də xoşbəxtlərlə şəklim oldu, da bundan sonra. Qazım, hə? Sizə qurban olaram, sizə qurbanlar buradaymış. Mikail müəllim! Mikail müəllim, sizə qadarınızı alaram, sizə qurban olaram. Nağarsınız, niyə qazırsınız buranı? Qızıl axtarsınız, Mikail müəllim. Balığa gedirəm, aha. Balığa. Can. Buradan qurt axtarıram, başa düşdüm. Qurt yığıram ki, qırmağa salmağa. O üçün axtarım. Mikail müəllim, sizə qurban olaram, sizə qadarınızı alaram. O, siz qurdu niyə axtarsınız ki? Ürəyiniz hansı rəhdə, hansı sortda, hansı razmərdə istəyir, mən bir dənə sifariş edim, gedin tapım gətirim.
Yo, lazım deyil, özüm axtarıram, narahat olma yenə. Çay, mənim belə yaman şübhəli baxsınız ha, belə davranışınız da xoşuma gəlmir. Bir dən kaslıyıb eləyərsiniz, xəbərimiz olmaz. Yəni, mən atama söz vermişəm ha, mən demişəm ki, sizin yanınızda işə düzələcəm. Mən başdan xarab şeyəm ha, bir dən kaslıyıb eləyərsən, sənin qadana varam. Başa düşürəm. Lisli sənin başına dönərəm, mən başa altında ölərəm. Başa düşdüm imdat da, get qoy qurdumu axtarım da. Qurban olaram sizə, hər adama yaraşmır belə torpaq qazmaq. Əsəbləşəndə də bir başqa olur sizə, belə füsünkar gözəlliyi alırsınız. Bilirəm. Bu dəqiqə gəlirəm, ikinci dəqiqə səbirli olun. Get, get ay imdad, get. Qızılları tapsaydım, gedərdim Ukraynaya. Orada da qızımı tapardım. İndi böyük olar o. Hayıf ki, pensiya kartım mirvaridədir. Yoxsa onun puluna gedərdim. Amma nə qədər canımda su var, bədənim suludur, gərək qızımı tapım. Yoxsa tapmasam Ukraynada biabır olaram. Aş, neyim? Qaz, qaz güdaz, qaz, qaz. Yox, ay, biraz bu pis çıxır, e? Qaz da. Qızıllar tapsam, qəşək 2 dənə kamaz alıram. Bu kamazlar da Bakıda ağzınacan dolduram kubiklə. Kubiki də 1.30 qəpikdən. Gətirib 40 qəpikdən satsam, 10 qəpik mənimdir. Öpə, bunun fəhləsi var. Şofir var. Bu, benzini var. 2 qəpikdən versəm benzinə. 2 qəpikdən şoferə. Qalır 5 qəpikdə versəm fəhlələrə. Mənə 1 qəpik qalır. Mikayəl, deyirəm qızıl tapsaydın, bir dəfəli köçüb gedər deyə burdan şəhərə. Sədaqət, qurban olum sənə, ağzı basma yenə sən, çünki danışanda betlik getirirsən. Bu işimizi görək də burda. Niyə, niyə? Demədin, gedə-gedə, köçə-köçə, köçdü gəldi də, bu kəndə nə istəyirsən? Az böçdü, danışma yenə. Betliyin getirin məni, sən danışanda betlik... Çay, mənim ruhlarınızı gətirdim. Sən də elə danışırsan, qurtları getirdim. Elə bir ki, bu dağa notariusə gedəcək. Bu qurtları da mənim ayımda da adıma keçirdəcəksən. Böstü də, Yenə deyirsiniz, çayım, çayım, əlim. Görün, nə gözəl qurtlardır. Füsünkar bir gözəllik. Özü də bunlar prognodur, çayım, əlim. Yəni ki, nümunədir. Baxın, seçin, xoşunuza gələn olsa, mənə deyərsiniz, gedim əslində gətirərəm. Qurban olaram sizə. Mənə bax, 3-4 dənə qurt getirmişsən, üstümə qurtdan danışırsan. Mənə bax, lazım olmadı. Qurban olum sənə, getmədim balığa dahi. Nasıl ötsündür Mikayəl müəllim, niçə bu? Yenə ürəyiniz necə istəyir, elə deyir, qurban olaram sizə. Amma baxın da, yenə indi fikrinizi dəyişsəz, nəsə olsa, mənə bunların şəklini WhatsApp-da göndərərsiniz, mən gətirərəm sizə. Başa düşdüm imdad, başa düşdüm. Belə soruşma qayb olmasın, indi nəyə qazırsan? Ay, işə düşmədi, ay imdad. Heç nə, buradan su turbası gedir. Onu axtarıram ki, görüm turba hardadır, başa düşdün. Hə. Get də qurban olum sənə, get üçün də məşğul. Mikayəl müəllim, yenə deyirəm, birdən qızılzad axtararsınız, kasflayarsınız. Mənim evim dikilər, bax bunu indidən deyirəm sizə. Yox, ey, yox imdad, narahat olma yenə. Mikayəl müəllim, qurban olaram sizə, bax yenə deyirəm, birdən qızılı taparsınız. Mən xəbər eləmərsiniz, çıxıb gedərsiniz xaricə, harada olursunuz olun, gələrəm, taparam, elə yerindəcə qadanız alaram, başınızdan dölərəm, yeri gəlsə əyəğinizin altında dölərəm. Başa düşdüm, ged imdad, ged qurban olum sənə, heç də axtarmıram, narahat olma. Can, qurban olaram sizə, tək elə məni hər gün danlayasınız. Yaş. Mikayəl müəllim, diqqətdən baxın, sanki bu ruhlar sizin gözəlliyinizdən bəhrələnib. Nə gözəldir, özə şirindilər. İmdad, ged də, ged! Oh, oradan öyledin ki zeliyim beni ye bu ye.
buyurun. Mən belə görürəm ki, bu gedişlə biz çətin bilək bu qızılların yerini. Deyirəm bəlkə, papa, can, o qızıl axtaran aparat var ha. Ondan tapaq getirik, qızılların yerini tez tapar aparat. Necə də olsa qızıl axtaran aparatdır da. Ay oğul, bəlkə lazım deyil. Ha, papa, papa, can. Mən hoca səndən şübhələyirəm ha, ha? Ay köynə, bəlkə hələ özün tapıb gizlədmirsən ha, ola bilər? Mən? Yox, mən, əlbəttə sən. Nə danışırsan, hə? Mən indi tapsaydım, ha, bütün Ukraynanı vurmuşdum bir-birinə. Mikail, deyirəm o aparatı indi biz burada hardan tapacaq? Sən də başqa şey dinən. Yaxşısı budur, elə xoşbəxtin özünə soruşaq. Xoşbəxt adama bir fikir deyir ki... Azey, yaxşısı budur ki, xoşbəxt haqqında dediklərini saxla özün üçün. Buna bax bir. Bunun vidinə fasonuna bax, bunun dikdabandan evə özünü soxmağına bax. Yazı xoşbəxtin sənin əlindən bir fikri var ki, yəni öz fikri. Bir diyanı görək də, alo, xəbərsiz, Eyham. İndi dalaşmağın yeri deyil axı. Xoşbəxtin fikirlərini biz hardan öyrənə bilərik, danışırsınız, Bəlkə axşamı gözləyək, hə? O yuxuda danışır. O. Həm də gəzir. Hə, gündüz nə yiyib, kimlə görüb, kimlə dalaşıb, hamısını axşam bir-bir mənə açot verir. Hələ, görmüşəmmi, gizli hərəkətlər eləyib. Nəysə, axır ki... Axşamı gözləyək. Mən onu danışdırmağın yolunu bilirəm. Bəlkə danışmadı, onda necə? Nəyəcəyik? Mən öz kişimi necə danışdıracağım, özüm çox gözəl bilirəm. Sən narahat olma. Yaxşıdır. Qulaq asın. Bəlkə deyirəm ki, bir falçı çağıraq, gəlsin qızılların yerini desin. Papa, sən də danışırsan, bu məqamda falçını biz hardan tapaq? Mirvari. Nə oldu ki? Mirvari elə yerləri əla bilir. Falçılarda yaxşı tanır. Vah! Nə qədər yaxşı tanısam da səndən yaxşı tanımaram. Səndən çox bilmərəm. Bunu özünə bax bir günə. Görürsən bunu. Sən mənə belə şeylərdə çox gözəl dərs keçərsən. Elə qardaşım yazığı verdiyin gün saatdan bəllidir də. Buna bax. Görürsən Mikail, görürsən? Yaxşı da sədaqətdən, giz eləmədən məni də. İndi gör, indi falçını biz hardan tapaq? Canan. Canan. Belə şeylərdə canan yaxşıdır. O yaxşı bir falçı yeri bilir. Elə falçıya deyər, falçını gətirər evimizə. O da bir bə bir qızılların yerini deyər. Hə, mənə bir dənə telefon ver. Ya, mənəbə zəng eləmək nə elə, amma qızıllardan bir kəlmə də demək ya. Aylım, mənə telefon. Telefon anı. Telefon anı. Buna bax, ya. Deyirəm, çox şükür. Xoşbəxt ay yoxdur. Rahat qazıram, işimi görürəm. Lələş, əgər qızılı biz topmasək, papagil topsa, hə? Mən sənə söz verirəm ki, sənə bir dənə Belarus traktor alaram. Az papan qızılığa tapsa, elə səni mən özüm alacam, narahat olma, tulma. Bir dənə gülüşün ləzzət eləyir də. Çəkir, biraz qırağa düzür. Neynirsiniz, nə al qısaq gelirsiniz? Bizim bazara niyə girirsən axı? Görmürsən, biz toyumuzu müəyyənləşdiririk. Gəlin, bir dənə sofili yazdaq. Nə qarşısan, hə, orada? Lələş, sənlə də öyləm, nə qarşısan? Xoşbəxtə, xoşbəxtə, rica edirəm, təvəqqə edirəm, xoşbəxtə. Mən üzrü sayınır, xoşbəxtə. Lələş. Xoşbəxtə, ayı. Bu nədir? Xoşbəxtdən səsi gəlir, özü yoxdur ki. Lələş. Ha? Keçənliyin papanı tok vurmuşdu ya. Ha? Burada bastırdılar, sonra çıxartdılar. Onun yəqin ruhu burada qalıb. Sənə qazanda onun ruhuna toxunmuşsan. Xoşbəxtdən ruhu. Xoşbəxtdən ruhu mən bağışdan hiç sayılıram, təvəqqə edirəm. Xoşbəxtdən. Yan, ruhundan qorxdun. Kim, mən? Ha, bu atası deyə mən hörmət eləyirəm. Yoxsa gəlib traktordan açarı götürmür, onun başını o qədər vıraram ki, onun başını qoza-qoza eləyərəm. Başa düşürsən? Xoşbəxtən ruhu, xoşbəxtən ruhu, rizə eləyirəm. Rizə eləyirəm, xoşbəxtən ruhu. Elə eləmə ki, düşüm aşağı, səni o qazdığın yerdə bastırım. Tez torpaqla üstünü. Xoşbəxtən. Bir də buranı niyə tezlər dolduram. Deyirəm, elə bəlkə qızıl, o qazın xətti buradan keçmir ki, xoşbəxtən. Ora köhnə yağı yolunun yeridir. Keçəli bastırmışıq üstünü. Sən xəbərin var, bütün bağı oyuq-oyuq eləmirsən, ya?
Bir yer qərarlaşdıra bilmirsən, quyu qazasan. Ay, xoşbəxtlər, mən nəfs deyilirəm ki, istəyirəm ki, sizin ayaq yolu yaxşı yerdə olsun da, ona görə elə bir axtarıram ki. Sən ona görə narahat olma. Tez ol, bir yer tap, qaz. İndi birazdan Cüdaz əlində avtofa gəlib səni axtaracaq. Hə, yaxşı, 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 xoşbəxtlər. Az daha gedin də, nəyə durmuşsan gözümün qabağında gəl. Təni də, xoşbəxtlər, qazıram, qazıram, xoşbəxtlər, Biz nə bilək indi bu düzün deyəcək ya yox? Şəkk eləmə. Ağzın əylər. Mənim sertifikatlarım, diplomlarım var. Sadəqa, sən niyə narahatsan, hə? Məsələn, birinci Mikidən başlayaq da. Başlayaq. Dənə kart. Ooo! Sənin uşaqlıq nakam sevgin var. Belə görürəm ki, o hələ də səni unutmayıb. Bu nə giş deyir? Niyə giş deyir, hə? Miki, düz deyir də, hə? Mən bilmirəm, mənim reumatizmam var. Aa, qızım, onda bu İranın yerində deyər. Mən başa düşə bilmirəm. Bu falçı bəyəm sizə görə gəlib ki? Bütün dərdinizi sərvizə açıb tökmüsünüz bura. Yaxşısı budur, sən o kök kəsilmişin dibindəkiləri axtar tapı. Yerini də onların. Əvvəlcədən deyim ki, mənim seanslarım çox bahalıdır. İçində sitar muzika və şari axşını hədiyə edirəm. Mən başa düşmədim. Biz bura klovun çağırmamışıq. Şari, sitar muzikanı nə inirik biz? Deməli, məndə rəsmi hissədən sonra bədii hissə də olur. Orada müğənnilər, rəqqasələr də olur. İstəsiniz menyunu verin, belə özünüz seçin, qiymətlərinə baxın. Hə. Ay qızım, sən o kökü kəsilmişlərin yerini deyil, sonrasına baxar. Biz mənə pulumu kim verəcək? Sən elə o kökü kəsilmişlərin yerini tap, qalanını Mikail özü həll eləyəcək. Hə. Narahat olma. Nəsə yaman ağırlıq hiss eləyirəm sizdə. Ağırlığı deyil, dayanıb yanında. Hələ özünü qoy bir yana, nəfsi ondan da ağırdır. Olmadı. Bəzilərinin. Deyəsən, daşım düşüb ağır olub başı var. Siz deyəsən, bu evin gəlinisiz. Gördün, necə bilir? Abala, hər şeyi bilənsən, o kökü kəsilmişin yerini dedəmsən. Kanyaşdan bilirəm. İndi zəhmət olmasa hamınız çıxın, bir-bir gəlin. Kimin aurası yaxşı olsa, kökü kəsilmişin yerini də ona deyəcəm. Yaxşı. Gör, Ayfa, gəl. Gedək. Miki. Aa. Bayaqki söhbət nə oldu? Hansı söhbət? Gec eləmisən məni. Arvadından haçan boşanacaqsan, hə? Böyüsü də canında. Dayan. Nə vaxta qədər oturub səni gözləyəcəm? Bax, deyirəm sənə. Ha. Əgər sən sədaqətdən boşanmasan, gedib hamıya deyəcəm ki, sən kasıblamısan. Onda ayağın reumatizması tez sağlar. Çəkil! Canit! Xoşbəxtlər! Ah, xoşbəxtlər! Ay, xoşbəxt dayı! Xoşbəxt dayı! Ay, xoşbəxt dayı! Ay, xoşbəxt dayı! Vay, xoşbəxt dayı! Dur, ha! Ay, xoşbəxt dayı burada nə gəzi? Ay, bu...
Sənin avranda problem var. Amma həll eləmək olar, problem deyil. Necə? Bir onluq da ver, avranı təmizləyim. Zəmanət də verəm, bir il. Nə vaxt gəlb baxdırmaq istəsən, avran yaxşı olacaq. Olan qalan bu idi, daha pul yoxdur. Onda sən çıx, pulu olana deyərəm, o da sənə deyər. Bir dənə də 5 deyat. Nə oldu? Səhərdən elə 5-5 verdən pensiyamın yarısı qutardı. Sənin bu avran düzəlmədi? Düzəlir də, burası sənin avran köhnədir, ili köhnədir. Bir dənə də onluq ver, sənə təzə avra yazdıraq. Sən mənim avramı düzəlt, eşidirsən, balamsan. Mən sonra şey edəcəm. Miki, sən nəsən bilmirəm. Bayaqdan onu elə bunu elə deyirsən, amma bir manat da pul verməmsən. Yığılan borcundan xəbərin var sənin. Ha, qanun olsun, dedim şey edəcəm də. Bütün avramı pozdu nə? Dur, çıx bayra. Nə oldu? Baxa bilmirsən falıma. Sənə deyəsə verilən vergidə problem var. Arada gəlir, gedir, antenaların yaxşı tutmur. Problem yoxdur. Sadəcə olaraq deyirsən, ərin verəcək. Ərin də deyir ki, sən bax, sonra şey eləyərəm. Bəs arvadı nə dedi indi, hə? Boşamaq olar onları, hə? 50 manat ver, cadu ilə boşayım onları. 50 manat? Ay, sağ ol. Sənin işin düzəldi. İndi get o qocaya de ki, o bizlərinə desin, mən dediyim yerləri qazsınlar. Get. Yaxşı. Ax, imdad, şeyximizi gördün də? Gördüm, gördüm. Necə səliqəli, camaatda necə səliqə ilə işləyir. Hamısına şahid oldum, hə. Oldun da, gördün də necə məhsullar necə hazırlanır orada. Bilirəm, bilirəm. Hə, indi bax, biz heyvanlarımızı bismillah ilə kəsirik. Halal. Sonra əti sümüydən ayırır. O əti maşından keçirdirik. Bilirəm, gördüm bəyək. Gördün də, sonra da onun ədviyyatlarını vururuq. Vurandan sonra veririk, pişirirlər. Sonra da, bax, belə kalpasalar əmələ gəlir. Qəşək. İndi gör nə deyirəm. Gedirsən evə, mamaya deyirsən bu kalpasaları ketikə doğrasın, üstünə yumurta vursun. Başa düşdür. Yaxşı da, yaxşı, ağzım sulandı, yaxşı, gedirik. Yaxşı, nahara gedirik bir yerdə inirik. Yaxşı, gedirik. Yaxşı. Neynədin, hə, sən qaldın? Sən də hələ bu qaldın, bunu da yiyib, söhbətə gəl. Yaxşı, gedək birini də verim. Gəlin. Gəl, mən manqaslı saçqa verərsən. Verərəm. Min bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edəcək. Min bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edir. Deyha. Lələş, deyirsən bu içində qızıl var, eləmi? Bələ, bələ, qızıl var da içində, mən tapışam mənim deyə özdə bu. Sənin başına dönüm, sənin əyəğin altında ölüm, açın görək sənin içində nə var. Qoy yerə. Mən burada baş beynimi xarab eləmə, ha. İndi bu içində qızıl var deyəndə də qutuya yataqlanırsan, halal olsun deyirsən. Bir dən qvazdör olsaydı, bunu açardıq, etdiyim kimdən götürüm. Bir kənddəki Wi-Fi traktordadır, qvazdör nə gəzir? Dədi, qoy yerinə, bur qoy yerinə. Nə də, nə də? Sən kənddə hamıdan varlı sənət dədəndə, amma sən gev ona buna yaltaqlanırsan, nətər olur o? Hələ sektorunda görürüm. Bir dən qvazdör tapmaq lazımdır, bunu belə qanqırdıb açmaq lazımdır, deyə bunu. Eləmə, eləmə, qoy yerinə. Aranızda müharibəyə gedən olur? Aqsaqqal, təkəsən? Qızım, mən orta məktəbdə heç hərbi dərsdə də əyləşməmişim. Amma arvadım çox müharibələrdə olub. Ay, sağ ol. Demək, sizin arvadınız
sağdır. Vay dada. Bu qıfıl odur ki, onu tutublar. At nalıdakı ora ancaq atla getmək mümkündür. İç sümüyü də o deməkdir ki, əriyib bir dəri olub, bir də sümük. Əşi, bunları bildi ki, bu kökü kesilmişin yerini bizə deyinə. Kökü kesilmişin yerini ananız bilir. Gedin ondan soruşun. Bu deyəsə bizi ələ salıb, ha, biləsiz. Bizə anamız lazım deyil, kökü kesilmişin yerini də gidən tez oldu. Yo, mən belə görürəm ki, bu heç nə bilmir. Bunu gəlin yola salaq, özümüz şey eləyərik. Pa, mənə nə? Mən getməyinə gedərəm. Amma seansımın qalan pulunu verin sonra. Mənə bax, sən bunları yığışdır, mən sonra şey eləyərəm. Ay kişi, mən şey eləyə bilmirəm, mənim pulumu ver. Əşi, dedim ki, sonra şey eləyərəm də, sən bilərimi oyatdın laftarsan. Əli, indi görərsən mən neyniyəcəm. Neyniyəcəksən, neyniyəcəksən? Bəlkə mənə üçün cadı eləyəcəksən, hə? Cadı eləməyəcəm, indi görərsən mən neyniyərəm. Yaba aşağıda, hə? Açıldı, gördün, daha bu bəyə lazım deyil ki olasınız. Gözə gör, bu da bu qapağı. Həy, gözlə, bu dəqiqə qızırlar dağda sən, neyini istəyirsən sən? Baxırımdır. Dəyən, hə? Bu nə bu içindək? Bu nə də bu, bayaqdan qıvazlədür axtarıq, içindən qıvazlədür çıxır, hə bunu? Bu... Hə, neyini istəyir orada? Heç deyə bu, yeşiyə atırdıq. Səndən mənə vaxt yer gəldi. Əmin əvəsi, sən yaxşı elədin, mənə xəbər verdin. Yoxsa imdad dağıdacaqdı o əyənləri. Amma, əmin əvəsi, bu xəbərçilik yaxşı iş deyil. Sən belə elə, sən çıx yuxarı, kadrlar şöbəsi var, ora. Orada götür bir ərzə yaz ki, mən xəbərçilik eləmişəm. Ona görə də məni işdən azad edin. Oldu mən bala? Elə ona görə. Ged mən bala, ged, gülə gülə, ged. Get. Ay, sağ ol. Maraqlıdır. Maraqlıdır, ayaq. Bu kökü kesilmiş. Kökü kesilmiş nə ola bilər? Gecəliyib bizi qoyub da. Belə zülüm olar. Adı bu soğanı kim qoyub meyvələrin arasına? Daş baş uzel. Gəl papa. Çək bala. Papa gəl görüm. Çək ayıl. Xoşi, neynisən burada? Əşi, bu il bu kökü kəsilmiş az məhsul verdi. Dedim elə olanı da coraba yığım, damdan asım, qışda istifadə eləməyə də. Gözlüyor. Bravo. Gözlə də demə də axı. Qal orada.
Görəşən, hələ qazıb qutarmadın. Buna da xoşbəxt dayı səsi gəlib, özü yoxdur ki. Lələş, deyirəm ki... Lələş, deyirəm ki... Lələş, deyirəm ki, keçəl papanı tok vurmuşdu ya, onu burada fazla... Nəfsi ondan da ağırdı mədə. Bəzilərinin. Bəzilərinin daşı düşür, bəzilərinin... Yox, çox özür istəyirəm. Bəzilərinin, bəzilərinin. Deyəsən daşım oğu ağır... Vayda! Biz nə bilə indi bu düzün deyəcək ya yox? Şək gələmə. Şamandan... Telefon zəng elədim, üzr istəyirəm, onu söndürüm. Söndürməmişəm. Var idi, sınar idi. Orada, yenə bu bir, bu da iki. Bir dənə qəşəng orada, qəşəng bir heyvanların birin keskinən ki, bazım burada bir qiyamət kabab eləsin, ailəvi yeyi, papı yeyi. Şükür sənə fərverdigar, şükür. Ah, ah, Mikayıl. Əldən düşmüşdün kələm yeməkdə. Bundan sonra ətdi borçdan yiyəcəksən. Öpşümə işim tərpənməsin. Babamın sözü qulaqlarına vurma, evləndir, evləndir. Mən də fikirləcəyirəm, Yulyan, nə olur olsun, mən səni ağlasam. Min Bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialına baxdınız.